Əziz izləyicilərimiz, hər vaxtınız xeyir kanalımasa abunə olmağı və bizi bəyənməyi zəhmət olmasa unutmayın. Gəlin bu gün sizinlə arıqlama haqqında danışaq. Bəşəriyyətimizin bu döyğə xanımlarının və bəylərinin ən böyük problemlərindən olan arıqlama barədə. Biz bilirik ki, yediyimiz qidalar, içdiyimiz içkilər bizim orqanizmimizdə ödəm yaradır. Bunları atmağın üsulları hansılardır və biz bunlardan necə qorunmalıyıq? İlk öncə arıqlayan bütün xanımlar və bəylər bilməlidilər ki, biz 2-ci qida maddəsinə görə bədənimizi tənzimləyə bilərik. Bunlar hansılardı? İlk olaraq karbohidratlar və zülallardır. Yəni biz bunun ikisindən birinə hansına daha çox üstünlük versək, o tərəfə də daha doğru yönəlmiş olur orqanizmimiz. Yəni biz karbohidratlı, şəkərli yeyni maddələri qəbul edirsək, ediriksə, onlarla qidalanırıqsa, deməli orqanizmimiz daha çox kökəlməyə meylli olacaq. Yağ yığılması daha çox meylli olacaq. İndi bizim əsas məqsədimiz ondan ibarət olacaq ki, sizə zülallı qidaları aşılayaq. Yəni bizim qidağımızın əsasını zülal təşkil etməlidir ki, orqanizmimiz sağlam və istədiyimiz formanı ə, ala bilsin. İlk olaraq sizə zülal haqqında məlumat verək və bunlar haqqında hər birimiz məlumatlanaq ki, bu problemlərimizə aradan qaldıraq. Bu zaman bizim qarşımıza belə bir sual çıxır. Hansı qidalar zülal ilə zəngindir və onlar orqanizmimizin hansı hissələrinə və nə üçün faydalıdır? Gəlin bu barədə danışaq. İlk olaraq bilməyimiz lazımdır ki, zülallar saç telimizdən başlamış dırnağımıza qədər bütün bədənimizin orqanlarında var və onların əsasını təşkil edir. Yəni bədənimizin funksional və struktur hissələridir. Bədənimizin enerjisinin hardasa 10-15 faizə qədərini biz zülallarla təmin etmiş oluruq. Bu zülalları da biz əsasən qida yolu ilə bədənimizə daxil edirik. Xüsusilə uşaqlıq dövründə Get, diqqət etmək lazımdır ki, bizim orqanizmimiz zülal ilə zənginləşsin. Bir müddət uşaqlıq uşaqlıq dövründə çalışmaq lazımdır ki, uşaqlarımızı, körpələrimizi zülallı maddələrlə daha çox qidalandıraq. Çünki bu insanın inkişafına, sümüklərinin bəkməsinə, bədənin yaxşılaşmasına, sağlamlıq cəhətdən bəkməsinə gətirib çıxardacaq. Bu, yəni hər bir insanın kiçiklikdən tutmuş böyüklük, yaşlıq dövrünə qədər həmişə zülala ehtiyacı var. Zülallar ümumiyyətdə yadda saxlayın ki, iki yerə bölünür. Heyvan mənşəli zülallar və bitki mənşəli zülallar. Heyvan mənşəli zülallar bir zülalları biz ətdən, süddən, ət məhsullarından və digər ə, digər məhsullardan qəbul edərək Bitki mənşəli zülallar isə biz adətən dənlili bitkilərdən, meyvədən, tərəvəzdən vəsait qidalarla bədənimizə daxil edə bilərik. Gəlin indi bunlar haqqında danışaq. Hansı zülalı bizim bədənimizə daha çox faydası var? Ümumiyyətlə hər iki zülalı biz balanslaşdırılmış formada qəbul etməliyik. Yəni 50%-50%. Yarısı heyvan mənşəli zülalından ibarət olmalı, yarısı isə bitki mənşəli zülallardan ibarət olmalıdır. Gəlin indi sizinlə zülallarla zəngin olan qidaların, qidarlarla tanış olaq. İlk olaraq bunlardan göstərmək olar balığı. Balığın 100 qramında, 100 qramında hardasa 26 qram zülal var və 1 qram zülal 4.5 kilokaloriya bərabərdir. İkinci zülalla zəngin qidamız pendirdi. Pendir də yenə yəni 100 qramında 32 qram zülal olacaq. Balığa nisbətən daha çox zülal var pendirin tərkibində və az yağlı malatini malatini vasitəsilə biz bədənimizə zülalları qəbul edə bilərik. 100 qram az yağlı malatində 36 qram zülal, zülal var. Ən son ən vaciblərdən biri də yumurtadır ki, yumurtanın da 100 qramında hardasa 13 qram zülal var və bədənimizi tox tutmağa, zülalla zənginləşdirməyə köməkçi olur. Eyni zamanda bu qidalarla yanaşı biz heyvan məşəli yeməklərdən, qidalardan, qatığı da qəbul etməliyik. Qatıq da kalsiumla, zülalla zəngin bir qida maddəsidir. Hardasa 100 qramından, 100 qramında 6 qrama qədər zülal maddəsi var. Bunları bədənimizə daxil etməklə, qəbul etməklə biz artıq bədənimizin belə deyək, zülal balansını təmin etmiş oluruq. Gün ərzində bacarma bacardıqca həm bitki mənşəli zülallar qəbul edirik, həm də heyvan mənşəli zülalları qəbul edirik. Bitki məşəli zülalları da biz tərəvəzlərlə götürürük, əsasən ə, limondan, portağaldan, almadan, armuddan, meyvə və tərəvəzlərdən. Tərəvəzlərdən də yenə burda göstərmək olar yer kökünü, kələmi, çuqunduru və s. bu kimi bildiyimiz bütün tərəvəz növlərində demək olar ki, zülal az miqdarda da olsa var. Buna görə də çalışaq ki, əziz izləyicilərimiz sağlamlığımızı qoruyaq və qidalarımızı, yediğimiz, içdiyimiz qidalara diqqət edərək, yetirək. Çünki bizim sağlamlığımız, arıqlamağımız öz əlimizdədir. Biz istəsək qidalarımızı, ziyanlı olan qidalarımızı sağlam qidalarla əvəz edib öz həyatımızın normasına sala bilərik. Hər birinizə arzu edirəm ki, gözəl və sağlam olasınız. Sağ olun, zəhmət olmasa, kanalımıza abunə olmağı və bəyənməyi unutmayın. Yeni videolarımızda görüşənədək.